Xırdalan şəhərində məcburi köçkünlərin yaşadığı binanın dam örtüyü gecə yarısı əsən külək nəticəsində dağılmışdır. Elektrik və qaz infrastrukturuna ciddi ziyan dəysə də, xoşbəxtlikdən xəsarət alan olmamışdır. Sakinlərin dediyinə görə, həmin binaya qaz və elektrik hələ də verilmir. Məcburi köçkünlər komitəsinin Abşeron nümayəndəsi isə bildirdi ki, yazılı şəkildə məcburi köçkünlər komitəsinə məlumat vermişdir. Lakin hadisədən 2 gün keçməsinə baxmayaraq, hələ də heç bir tədbir görülməmişdir. Xahiş edirəm, bizə kömək edin. Bax, onun yarısından hələ bura gəlib bir taxta vurub, bir qayda qalan yox. Yox, heç dəyəndir yol açılır. Dəyən yoxdur ki, kim sığır, nəçi sığır sarar. Biz baxıb gəlir. Bir qaşqın qom gəlib, o da nəyə nəyəndir? Yəni, heç bir tədbir də görülmür. Yox, heç bir tədbir. Bəs bu dəqiqə işığımız, qazımız təmin olunub? Yox, yox, yox. Bərpa eləyir, bərpa eləyir. Deyirlər ki, şirkət götürüb oranı, şirkət baxdı. Allahın dostu, mən deyə bu ses sıradır. Gəldi təzqinə üçün 250-yə qalıb. Daş düşüb mənim. Göydən daş düşdü evin üçün. Skorunu çağırmış, skor gəlmədi. İmkanımız yoxdur çıxardaq, yerləşdirək. Qalmışıq burada. İdarənin həyətdə çürüyürük. Biz Qarabağdan çıxan, Qarabağ buradan yaxşıdır. Qarabağ qaçqın oldu, bu da biz qaçqın oldu. Ora buradan ərinənin yanına qalsaydı, bundan yaxşıydı. Bizim əsas bu dəqiqə problemimiz, bizim evimizin üstünün krişasını götürübdür. Bugün yağış yansa, hamısı evin içindən, xəstəmiz var bizim. Biz dövlətin arxası, dövlət var, dövlətin arxasında duran xalqdır. Xalq varsa dövlətimiz yaşayacaqdır. Biz dövlət başçısından xahiş edirik. Qaşqın komun sədri Əli Həsənovdan xahiş edirik. Bizi bu günlərim yağış yaxsa biz yağışın altında qalası insanları bizə köməkli eləsin. Bugün gəliblər qazı da təmin eləyiblər. İşığı da, yolu da açdılar. Çox sağ olsun. Ancaq bir insan gəlib damın üstünə bir taxta gətirib qoymurlar ki, bu gecə bunlar. Bəlkə bir çadır çəkmək lazımdır. Bunları bir yerə yerləşdirmək lazımdır. Özümüz də qalmışıq, başımızdan yoxdur. Bizə bir səhər edəndən, onu da çəkdik. Oğlum xəstədir, ürəyindən apres olubdur, dolana bilməyir. Ondan sonra bir zətdə qalmışıq. İşi yox. İşi yox, gücü yox, qalmışıq, yanlışdır. Allah aşkına, birinə də balaziyada üç uşaq verirdi. Onu hökumə köməkli eləmək ki, onu dolandıraq. 31-ci məhəllədə yaşayan məcburi köçkünlər adından çıxış edirəm və sizə müraciət edirəm. Bizim vəziyyətimizdən heç kim maraqlanmır. 11 ailənin bu gecə qazı, işığı, suyu külək aparıb, üstünün dağıdıbdır. Yağış bugün yaxsa bütün həyətin alanları 23 ildə yığdığı, 40 ildə, 50 ildə yığdığı erməniyə qalıb, 23 ildə yığdığı da burada məhv olur. Bu gecə heç bir insan evinə, həyətinə girib çaydan, sudan bir kəlmə içməyibdir. Soruşa bilərsiniz. Burada qoca var, xəstə var, əlil var, uşaq var. 23 ildə heç kim insan yaşayış olmayan bir yerdə yaşayır. Heç bir yerdə insan yaşayışına uyğun olmayan yerdə. Komissiya gəlsin, yoxlama gəlsin, nə gəlir gəlsin, yoxlasın, baxsın da. Əlilimiz var, ölümüz ölüb, bir dənə adam maraqlanmayıb. İndi bizdən maraqlanmırsınızsa, biz bayraq götürək, keçək başqa dövlət hesabına. Əgər biz Azərbaycan vətəndaşıyıqsa, bizim qayğımıza qalınmırsa, bizi kimsə maraqlanmırsa, biz köçək də burdan. Biz burdan da qaşqın düşək başqa bir yox. Gedək bayraq qaldıraq, gedək başqa xarici ölkələrin səfirliyinə müraciət eləyib, bizi götürsün də. Biz heç bir yerə müraciət eləyib, bizim səsimizə baxmırlar. Bugün işıq idarəsində gəlib, qaz idarəsində gəlib, su idarəsində gəlib, icra hakimiyyətə gəlib. Bir insan bizim maraqlanmayıb ki, hamı gəlib bizə pis-pis baxıb gedib. Deputat deyir ki, getsin qaşqın toya getməsin. Deputatın arvadı 5000-ə şuba gəlir. Mən də istəyirəm gəlim, amma əlliməyəm. Mən 350 manat maaşla yaşaya bilmirəm. İsti su istəyirik. Mən də isti su istəyirəm. Mən də onlar kimi komfort evdə yaşamaq istəyirəm. Mən də onun gəlini kimi istirahətdə də getmək istəyirəm. O hansı deputatı deyir, ayağını yorğanına görə uzadır. Mən ayağımı onun yorğanına uzadıram ki. Mən o deputata nifrət eləyirəm. O deputat mənim insanıma seçilibdir. O deputatı müəllim yetişdiribdir. Ayıb olsun o deputatlara ki, elə çıxışlar eləyirlər. Hadrə Cəfri deyir ki, müəllim getsin fəylə işləsin. Ölüm olsun elə deputatlara. Elə xalqını, millətini alçaldan deputatlara. Qoy gəlsin görsün də, o deputat gəlsin görsün, qaçqın burada nə gündə yaşayır? Qaçqın burada ölür. Mənim günahımdır ki, mən Kəlbəcərdən qaşqın düşmüşəm. Mən Kəlbəcərdən qapımda 50 dənə deputat saxlayardım. İcra işim nümayəndələri gəlibdir, məsələn. Heç bir kəs gəlməyib. Bir dənə Vidadi müəllimdən başqa, bir dənə qaşqın.com-dan başqa, bura bir dənə gəlib hamısı oradan bizə pis-pis baxıb gediblər. Yəni arvadlar həyatsızdırlar. Hamısı gəlib, icra hakimiyyətdə gəlib pis-pis baxıb gedib. Başqa, nə bilim, memar da gəlib bizə pis-pis baxıb gedib. Güya biz siqandıq, qaraçıyıq. Bunlar belə vəzifədədirlər.
Heç mən bunları saymıram. Bunlar kimdirlər? Mən bunları qabaqlayıram. Məcburi köçürmə komitəsi sədri nə deyir? Gəlib, Müdadi müəllim gəlib də səhər axşamdan da bizlə bir yerdədir. O deyir, komitəni də gətirdi. Bu səlahiyyətində nə varsa hamısını eləyib. Onun səlahiyyətində olan gələn yoxdur. Gələn yoxdur, onun da sözünə baxan yoxdur. Biz Müdadi müəllimlə Qaşqın komitəsinə çox razıyıq. O bizim hər qayğımıza qalır. Amma onun səlahiyyətində olan şeylərə. Səlahiyyətindən kənar şeyləri nə edəsən o? Müdadi müəllim bizə ev üstü düzəldən deyil ki. Bəs siz nə istəyirsiniz hal hazırda? Biz istəyirik ki, bizi köçürsün, köçürsün. Biz də insan kimi yaşayaq. Biz də görək evdə yaşamaq nətər olur. Biz ömrü boyu damda yaşamalıyıq ki. Bura nə nədir? Bura qarajdır. 30-47 saylı təmir tikinti idarəsinin qarajı. Fokus. Maşınların remonta qoyulan fokusdur. Biz orada yaşayırıq. Gəlin baxın, çəkiliş elə bax.